Naxçıvan Dövlət Universitetində bir gün tələbə layihəsi çərçivəsində orta məktəb şagirdləri ilə görüş keçirilib. Bu münasibətlə keçirilən tədbirdə universitetin tanıtım video şarxı nümayiş olunub. Universitetin elm və innovasiyalar üzrə prorektoru Elsəvər Əsədov, Ali Təhsil Müəssisəsinin maddi texniki bazası müasir tədris üsulları haqqında danışıb. Prorektor Ali Təhsil Ocağının qoşulduğu layihələr, tərəfdaş olduğu müqavilələr, beynəlxalq əlaqələr barədə məktəblilərə ətraflı məlumat verib. Yaponiyada yaşayan azərbaycanlı alim, çoxsaylı patent və ixtiraların müəllifi Xəlil Kələntər çıxışı zamanı şagirdlərə öz tövsiyələrini çatdırıb, onlara təhsil həyatlarında uğurlar arzulayıb. Tələbə Gənclər Təşkilatının sədri Əziz Qasımov, şagirdlərin universiteti tanıması istiqamətində həyata keçirilən layihənin hər il davamlı olaraq təşkil edildiyini bildirib. Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin sektor müdiri Ayşən Əskərova bu cür layihələrin keçirilməsinin məktəblər üçün əhəmiyyətindən danışıb, tədbirin təşkilatçılarına təşəkkürünü bildirib. Universitetin tibb fakültəsinin tədrisi ingilis dilində aparılan tibb ixtisasının birinci kurs tələbəsi Nəsibə Əzizova çıxışı zamanı məktəbliləri əzimkar olmağa, təhsil pillələrində məqsədli şəkildə irəliləməyə səsləyib. Naxçıvan şəhər 1 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdi Rubiyə Baxşəliyeva şagirdlər adından çıxış edərək onlar üçün yaradılan şəraitə görə minnətdarlığını ifadə edib, orta məktəb dövründə universitet həyatı ilə tanışlığın onların təhsil həyatında və universitet seçimində böyük rol oynayacağını deyib. Sonra şagirdlər seçdikləri ixtisaslara uyğun fakültələrdə olub dərs prosesində iştirak ediblər. Atabəy Səyyad, Akşin Məhərimov, NTV Xəbər.